İnsan rahatlığını pozmasa, rahatlıq insanı pozur. Müasir dövrün bir çox imkanları artıq insanların ən sadə işləri belə etməməsinə və etməyi istəməməsinə səbəb olur. Öz komfort zonasında yaşayan müasir insan artıq oturduğu yerdən bir çox işlərini həll edə bilir. Məsələn, istədiyi hər bir şeyi çatdırılma ilə əldə edir, evinə hər işi görə biləcək avadanlıqları yığır, hətta bərbəzəyini belə özü etməsin deyə onun da qalıcısını etdirir. Və zamanla nə baş verir? İnsanın bu işləri yerinə yetirmək üçün ona bəxş olunmuş təbii imkanları sıradan çıxır. Əvvəla beyin kiçilməyə başlayır. Çünki beynin fərqli sferalar üzrə öz resursları istifadə olunmadıqca o funksionallığını itirməyə başlayır. Və zamanla ehtiyac yarananda ki, nəyisə yadına salasan, yaxud hansısa problemi həll edəsən, onda beyin bunu optimal yerinə yetirə bilmir. Bunların hər biri komfort zonasına aşırı bağlılığın yaratdığı böhranın problemləridir. Komfort zonada inkişaf yoxdur. Oradan çıxıb inkişaf edib komfort zonada istirahət etmək lazımdır.